Axşamınız xeyir, bayramınız mübarək. Novruz həftəsində xoş gördük sizi, hörmətli tamaşaçılar. Azad Azərbaycanla Vergilər Nazirliyinin birgə layihəsi olan İqtisadi Zona həftənin əsas iqtisadi xəbərlərinin təqdimatı və şərhi ilə qarşınızdadır. Studiyada sizinlə Günel Bəhram qızıdır. Bu həftədə İqtisadi Zonada sizi maraqlandıran mövzuları araşdırmağa çalışmışıq. Təfərrüatlardan xəbər tutmazdan əvvəl anonslarımıza nəzər salaq. Martın sonuna kimi dolların məzənnəsi necə olacaq? Bakının birinci mikrorayon ərazisində nəzərdə tutulan layihə özünü doğrultsa, digər mikrorayonlarda da köhnə binalar yeniləri ilə əvəz olunacaq. Vergi orqanına sabit verginin ödənilməsi haqqında qəbz əldə etmək üçün müraciətlərin sayı artdı. Geridə qoyduğumuz həftə maraqlı iqtisadi hadisələrlə zəngin oldu. Həftənin ən maraqlı iqtisadi yeniliklərindən hazırladığımız xəbər blokuna nəzər salırıq. Mərkəzi Bank ölkədə fəaliyyət göstərən komissiya banklarına məktub göndərib. Məktubda banklara Novruz bayramı günlərində müştərilərin nağd pulu olan tələbatının ödənilməsi üçün müvafiq addımların atılması tövsiyə olunur. Banklar bayram günlərində müştərilərin nağd pulu olan tələbatının nominallar üzrə müvafiq strukturda təmin edilməsi məqsədi ilə zəruri tədbirlər görməlidir. Həmçinin Mərkəzi Bank nağd pul ehtiyatının yaradılmasını da tələb eləyir. Məsələ ilə bağlı Mərkəzi Bankda qaynar xətt yaradılıb və bayram günləri nağd pula tələbatla bağlı ciddi zərurət yaranarsa, banklar qaynar xəttlə əlaqə saxlaya bilər. Mərkəzi Bank tərəfindən nağdsız ödənişlərin xüsusi çəkisinin artırılması ilə bağlı müsabiqə elan olunub. Elektron ticarətin inkişafında lider bank nominasiyası üzrə birinci yerin qalibi Unibank olub. 2016-cı il üzrə nağdsız ödənişlərə dair nominasiyalar çərçivəsində bankların illik fəaliyyətinin qiymətləndirilməsi zamanı Unibank daha bir neçə nominasiya üzrə mükafatlandırılıb. Ölkədə nağdsız əməliyyatların və elektron ticarətin inkişafına daim dəstək verən və öz fəaliyyətində bu prinsipləri əsas tutan bank, təmassız post terminal infrastrukturu üzrə lider bank və təmassız ödəniş kartları üzrə lider bank nominasiyaları üzrə isə ikinci yer tutub. Unibank bazarda öz elektron ticarət partnyorlarının sayına görə də üstün yerdədir. Bankın tərəfdaşları sırasında bugün 300-dən artıq internet ticarətçiləri var. Vergi qanunvericiliyində edilmiş və 1 yanvar 2017-ci il tarixindən qüvvəyə minmiş dəyişikliklər vergi ödəyicilərinin hüquqlarının genişləndirilməsi və onlara göstərilən xidmətlərin səviyyəsinin artırılması ilə yanaşı vergi yükünün azaldılmasını da nəzərdə tutur. Bu da təbiidir, çünki ölkədə həyata keçirilən dövlət vergi siyasətinin əsas hədəflərindən biri vergi yükünün optimallaşdırılması və vergi yükünün tədricən istehsalatdan istehlaka keçirilməsinin təmin edilməsidir. Heritage Fondunun 2017-ci il üzrə dərc etdirdiyi rəsmi iqtisadi azadlıq indeksində isə Azərbaycanın vergi yükü 14,2% olmaqla 28-ci yerdə göstərilib. Bu sıralamada vergi yükünün səviyyəsinə görə Azərbaycan bir çox ölkələrdən daha əlverişli mövqeyə malikdir. Özbəkistan 19,7%, Qırğızistan 20,8%, Tacikistan 22,8%, Belarus 23%, Ermənistan 23,5%, Amerika Birləşmiş Ştatları 26%, Latviya 27,8%, Türkiyə 28,7%, Litva 29,3%, Rusiya isə 35,3% vergi yükünə malikdir. Yanvar-fevral aylarında vergi daxil olmaları üzrə büdcə tapşırıqları tam həcmdə icra olunub. 2017-ci ilin yanvar-fevral ayları ərzində vergi ödəyiciləri tərəfindən dövlət büdcəsinə 939.138.2000 manat məbləğində vəsait ödənilib və Vergilər Nazirliyi üzrə müəyyənləşdirilmiş proqnoz tapşırıqlarına 105,2% əməl olunub. Nazirliyin Media və Kommunikasiya Mərkəzinin məlumatına görə hesabat dövründə 68.172 vergi ödəyici qeydiyyətə alınıb ki, bunun da 492-si ƏDV ödəyicilərdir. Hollandiya ilə Türkiyə arasında yaranmış məlum diplomatik qalmaqal sözsüz ki, bu iki ölkə arasında iqtisadi münasibətlərinə də təsirini göstərəcək. Artıq Ankara Amsterdama iqtisadi sanksiyalar tətbiq edəcəyini açıqlayıb. Lakin iki ölkə arasındakı gərginlikdə Almaniyanın da Hollandiyanın yanında yer alması Türkiyənin Avropa Birliyi ölkələrinə qarşı həm də cəm halında iqtisadi tədbirlər görməyə vadar edir. Avropa ölkələrinə iqtisadi zərbələr vurmaq üçün Ankaranın kifayət qədər təsir imkanları var. Təsir vasitələrindən ən önəmlisi sözsüz Avropa Birliyi ölkələri ilə imzalanmış miqrantlara dair sənəddir. Anlaşmaya görə Türkiyə Avropa Birliyi ölkələrinə köç etmək istəyən mühacirlərin qarşısını almalı, bunun qarşılığında qurum Suriyalı qaçqınların təminatına xərclənən milyardlarla vəsaiti Ankaraya ödəməli idi. Üstəlik, birlik Türkiyə vətəndaşlarının Avropa ölkələrinə vizasız gediş-gəlişini təmin etməli idi. Lakin Avropa Birliyi Suriyalı qaçqınların saxlanılması üçün Türkiyəyə ödəməli olduğu 4,45 milyard dollar vəsaitin cəmi 167,3 milyonunu ödəyib. Türk vətəndaşlarının Avropaya vizasız gediş-gəlişi də hələ təmin olunmayıb. Demək ki, anlaşmanı qüvvədə saxlamağın heç
bir mənası yoxdur. Gəl ki, Avropa Birliyi Türkiyə ilə aralarında heç nə olmamış kimi davranaraq razılaşmaya əməl olunmasının vacibliyini bəyan edir. Əlbəttə, Türkiyə Avropa Birliyi ölkələrini cəzalandırmaq üçün bundan yaxşı fürsət ələ düşməz. Miqrantların Avropaya yolunu açmaqla Ankara onlara sərf etdiyi xərcləri Avropa ölkələrinə yükləmiş olacaq. Onsuz da Böyük Britaniyanın birlik sıralarını tərk etmə təşəbbüsündən sonra Avrozonanın iqtisadi nizamı pozulub. Almaniya, Fransa, İtaliya, Yunanıstanda istehlak qiymətləri artıb. İqtisadi tənəzzül işsizliyin səviyyəsinin artdığı bir vaxtda milyonlarla qaçqını qəbul edib onları hər tərəfli təmin etmək bu ölkələrin büdcələrini ciddi şəkildə sarsıdacaq. İşsizlikdən əziyyət çəkən Avropalılar isə aşağı məvacibli iş yerləri tapan Suriyalıları həzm edə bilməyəcək. Bu sözgedən ölkələrdə sosial partlayış üçün qığılcım ola bilər. Türkiyənin növbəti addımı ona qarşı qərəz nümayiş etdirən ölkələrlə iki tərəfli iqtisadi əlaqələri kəsməsi olacaq. Bəs bu halda tərəflər nə kimi ziyana məruz qalacaq? Ankara konkret olaraq Hollandiyaya qarşı iqtisadi sanksiyalar tətbiq edəcəyini açıqladığına görə hələlik bu ölkə ilə olan ticarət dövriyyəsini nəzərdən keçirək. Türkiyənin Statistika İnstitutunun məlumatına görə bu ölkənin ötən il Hollandiyadan idxal etdiyi məhsulların dəyəri ümumilikdə 6 milyard dollar təşkil edib. Hollandiyanın ixrac strukturunda Türkiyə 14-cü yerə sahibdir. İdxalda isə Ankara Amsterdam üçün əhəmiyyətli rol oynamır. Türkiyə iri tədarükçü ölkələr arasında Hollandiya üçün 27-ci yerdədir. Bu da ümumi idxalın 0.7%-ni təşkil edir. Lakin məsələnin Türkiyənin əleyhinə olan tərəfi də var. Türkiyənin Statistika İnstitutunun məlumatına görə hazırda Hollandiyanın Türkiyəyə yatırdığı investisiyanın məbləği 22 milyard dollar təşkil edir. Bu da Avrasiya ölkəsinə yatırılan xarici kapitalın 16% deməkdir. O da qeyd olunur ki, Hollandiyalı turistlər Türkiyənin turizm sənayesində vacib rol oynayır. Təkcə ötən il Türkiyəyə 900 minə qədər Holland səfər eləyib. Bu yüzden analitiklər iqtisadi əlaqələrin kəsilməsinin hər iki ölkə üçün mənfi fəsadlar törədəcəyini bəyan edir. Ən azı investorlar seçimlərini digər ölkələrə etməli olacaq. Elnur Təmiroğlu, İqtisadi Zona. Son günlər dolların məzənnəsi düşməyə başlayıb və manat az da olsa dəyər qazanıb. Halbuki mart ayında dolların daha da bahalaşacağı ilə bağlı anonslar verilirdi. Üstəlik bayram günlərində xarici turistlərin ölkəyə axını və onların gətirdiyi dolların mübadiləsi zamanı təklif bir qədər də artacaq. Hətta Amerika Birləşmiş Ştatları Federal Ehtiyatlar Sistemi uçot dərəcəsini artırsa da bu manatın məzənnəsinə təsirini göstərmədi. Martın sonuna kimi manatı nə gözləyir? Amerika Birləşmiş Ştatlarının federal ehtiyatlar sistemi uçot dərəcəsini 0.25% artırıb. Bununla da faiz dərəcəsi 0.50-0.75% aralığından 0.75-1% qalxıb. Qərarın açıqlanmasından sonra dollar dünyanın bir sıra aparıcı valyutalarına qarşı ucuzlaşıb. Halbuki əvvəlki dövrlərdə baş verən faiz artımları zamanı dolların mövqeyi valyuta bazarlarında kəskin şəkildə möhkəmlənirdi. Hazırki ucuzlaşmaya səbəb kimi Fesin bundan sonra uçot dərəcəsini 3 dəfə yox, 2 dəfə artıracağını açıqlaması göstərilir. Federal ehtiyatlar sisteminin sədri Janet Yellen faizin artırılmasının iqtisadiyyatın inkişaf etdiyini göstərdiyini bildirib. İqtisadi proqnozlar dekabr ayından bu yana çox az dəyişib. İnflyasiyanın gələcək illərdə 2% hədəfinin ətrafında sabitləşəcəyini proqnozlaşdırırıq. Biz iş şəraitlərinin daha da güclənəcəyini gözləyirik. Faiz artırmaq üçün uzun müddət gözləmək gələcəkdə daha sürətli faiz artırımlarına gedilməsi ilə nəticələnə bilər. Fesin uçot dərəcəsini artırmasının manata təsirinə gəlincə, Mərkəzi Bankdan verilən məlumata görə bu qərarın manatın məzənnəsinə birbaşa təsiri yoxdur. Çünki Federal Ehtiyatlar Sisteminin faizlə bağlı qərarı qısa müddətli dövrdə adətən böyük həcmdə spekulyativ kapital daxil olmalarına malik olan ölkələrə təsir göstərir. Azərbaycan isə iri həcmli spekulyativ kapital daxil olmalarına malik ölkə olmadığından, Fesin son qərarının təsiri ilə burada hər hansı qısa müddətli dəyişiklik gözlənilmir. Mərkəzi Bankın açıqlamasında bildirilir ki, ABŞ Federal Ehtiyatlar Sisteminin qəbul etdiyi son qərardan sonra dünya bazarlarında dolların məzənnəsinin bahalaşması ilə bağlı gözləntilər hələ ki özünü doğrultmur. Bu prosesin ölkəmizin valyuta bazarına gözlənti kimi psixoloji təsiri istisna olunmur. Lakin buna iqtisadi əsas yoxdur. Belə ki, hazırda ölkədə həyata keçirilən məzənnə rejiminə uyğun olaraq ABŞ dollarının manata nəzərən məzənnəsi valyuta bazarındakı tələb-təklif nisbətindən asılı olaraq formalaşır. Xarici valyuta bazarındakı tələb-təklif nisbəti isə tədiyə balansının vəziyyətindən, yəni ölkəyə daxil olan və ölkədən çıxan xarici valyutanın həcmi ilə yanaşı, büdcə ehtiyacları üçün neft transferlərinin məbləğindən asılıdır.
Mərkəzi Bankın tətbiq etdiyi siyasət nəticəsində bu gün Azərbaycanda valyuta bazarı kifayət qədər daralıb. İstər vətəndaşların banklarda olan əmanətlərində, istərsə də digər yığımlarda dollarlaşma ən yüksək həddə çatıb. Hazırda qısa müddətli və real tələb əsasında dollar alışı həyata keçirilir. Yəni ixalla bağlı məhsulların alışı ilə bağlı, bank borclarının yerinə yetirilməsi ilə bağlı, banklar arası hesablaşmalarla bağlı, dövlət borclarının həyata keçirilməsi ilə bağlı ki, burada da xüsusilə neft fondundan mərkəzi banka transfer edilən vəsaitin beynəlxalq bank öhdəliklərinin yerinə yetirilməsinə hədəflənməsi, beynəlxalq bankın valyuta bazarlarındakı iri həcmli alışlarını qarşısına alır və bu da valyuta bazarlarında sadəcə kiçik oyuncuların iştirakını şərtləndirməklə bazarı məhdudlaşdırır. Novruz bayramı ilə əlaqədar 9 gün qeyri 3 gün olacaq ki, nəticədə biznes və bank sektorunda borc öhdəliklərinin yerinə yetirilməsi kimi məsələlərdə passivlik müşahidə olunacaq. Bundan başqa ölkəyə turist axını gözlənilir ki, bu da dövriyyədə dollar təklifini artıracaq. Bir sözlə, mart ayının sonuna kimi dollara tələbat aşağı səviyyədə olacaq. Aprel ayından etibarən isə bank və biznes öhdəliklərinin icrası, idxalın artması, eyni zamanda dövlət xərcləmələrinin tempinin sürətlənməsi dövriyyədə manat kütləsinin artmasına gətirib çıxaracaq. Səbuhi Turan, Teymur Hüseynov, İqtisadi Zona. Nazirlər Kabinetinin qərarına əsasən istismar müddətini başa vuran, qəzalı vəziyyətdə olan, mövcud şəhərsalma normalarına cavab verməyən xruşovka tipli binalar, eyni zamanda digər yaşayış və qeyri-yaşayış təyinatlı tikililər söküləcək. Sakinlərə isə həmin ərazidə tikiləcək, yeni binalardan mənzillər veriləcək. Pilot layihə uğurlu olarsa, bu bütün mikrorayonları da əhatə edəcək. Qərara əsasən birinci mikrorayonun ərazisində, yəni Velotrekdən Şamaxınka deyilən əraziyə, eyni zamanda Tbilisi prospekti ilə Asif Məhərrəmov küçələrinin arasında yerləşən bütün xruşovka tipli yaşayış binalarının, eyni zamanda digər yaşayış və qeyri-yaşayış təyinatlı binaların sökülərək yerində yeni binaların tikilməsi, eyni zamanda sosial infrastrukturun yaradılması nəzərdə tutulur. 1950-60-cı illərdə müvəqqəti yaşayış üçün tikilən xruşovka tipli yaşayış binalarının istismar müddəti 20-25 il olub. Lakin sakinlər yarım əsrdən çoxdur ki, bu binalarda yaşayır. Binalar çox kiçik, kvadratı çox balaca, özü otaqları çox darısqal. Çox gözəl olardı ki, yəni ki, yaxın vaxtlarda bu evləri söksünlər. Bu binaların sökülməyi labuddur. Ona görə ki, çox özü gözükdür. Vəziyyətimiz çətin, çox ağırdır. Burada yaşamaq, işləmək, oxumaq, uşaqların dərs oxumaq. İki dənə uşaqlar institutə gedirlər. Dərs oxumağa yer yoxdur. Bura gördüyünüz o hissədə hələ oyan balkondur. Balkonu açıb evlə birləşdirmişik, ev biraz böyük olub. 24 kvadratda 4 nəfərin yaşamağı həddindən artıq ağırdır. Nazirlər Kabinetinin qərarına əsasən, istismar müddətini başa vuran, qəzalı vəziyyətdə olan, mövcud şəhərsalma normalarına cavab verməyən xruşovka tipli binaların kütləvi sökülməsinə başlanılır. Fövqəladə Hallar Nazirliyinin Tikintidə Təhlükəsizliyə Nəzarət Dövlət Agentliyinin rəis müavini Elxan Əsədovun sözlərinə görə, birinci mikrorayonda ümumilikdə 34 binanın söküləcəyi planlaşdırılır. Ərazi 29 hektardan ibarətdir. 29 ədəd 5 mərtəbəli 4 bloklu və 4 ədəd 9 mərtəbəli 4 bloklu. Bir dənə də orada bildiyiniz kimi bir eksperimental proyekt vardır. Tbilisi prospektinə çıxır. 16 mərtəbəli sürüşmə qalıb üsulu ilə tikilmiş tam monolit binadır. Hələlik onun taleyi barədə biz hələlik bir qərar verməmişik. Ərazidə yeni yaşayış binası tikməyi öhdəsinə götürəcək tikinti şirkətləri 1729 ailəni müvəqqəti olaraq kirayə mənzillərdə yerləşdirəcək. Kirayə haqqı da tikinti şirkətləri tərəfindən ödəniləcək. Tikinti işləri başa çatdıqdan sonra sakinlərə mənzillərinin ümumi sahəsindən 10% əlavə olmaq şərti ilə tam təmirli yeni mənzillər veriləcək. Məsələn, hazırda 50 kvadrat metrlik mənzildə yaşayan ailəyə yeni binadan 55 kvadrat metrlik mənzil veriləcək. Vətəndaş əvvəl neçənci mərtəbədə yaşayırdısa, ona yenə həmin mərtəbədə mənzil ayrılacaq. Ərazidə olan qeyri-yaşayış sahələrinin taleyinə gəlincə, belə obyektlərin sahibləri də minimum 10% əlavə sahə olmaq şərti ilə yeni obyektlərlə təmin ediləcək. İlk növbədə bir neçə, bir və yaxud da bir neçə 5 mərtəbəli mövcud yaşayış evlərinin söküntüsü, oradakı əhalinin köçürülməsi, söküntüsü və onların yerlərinin tikinti üçün
hazırlanması və həmin yerlərdə bir və yaxud da bir neçə 20 mərtəbəli yaşayış evinin tikintisi nəzərdə tutulur. Elxan Əsədovun sözlərinə görə ərazidə əsasən 1-2 bloklu binalar inşa ediləcək. Hər binanın 2 mərtəbəli qarajı da olacaq. Ümumilikdə işlərin 3 il ərzində yekunlaşdırılması planlaşdırılır. Səbuhi Turan, Rəşad Ağamalıyev, İqtisadi Zona. Sabit vergi məbləğinin ödənilməsi üçün qəbzin əldə edilməsi ilə bağlı müraciətlərin sayı artıb. Bu məbləğin ödənilməsinin hansı yolları var və bu imkanlardan necə istifadə etmək olar? Mart ayı ərzində hansı vergi növlərinin bəyannaməsi təqdim edilməlidir? Bütün bu sualların cavabı növbəti sujetimizdə. Fərdi şəkildə fəaliyyət göstərən vətəndaşların sabit vergi ödəyicisi kimi qeydiyyata alınmaqla bağlı müraciətləri artıb. Söhbət toylarda, şənliklərdə və digər tədbirlərdə aparıcılıq, çalğıcılıq, rəqqaslıq, aşıqlıq, fərdi foto, audio, video xidmətləri, saat, televizor, soyuducu və digər məişət cihazlarının təmiri, fərdi yaşayış evlərində və mənzillərdə qulluq xidməti, dayə, fərdi sürücülük fəaliyyəti və bu qəbildən olan işlərlə məşğul olan şəxslərdən gedir. Vətəndaşlar daha çox vergi ödəyicilərinə xidmət mərkəzlərinə müraciət edərək sadələşdirilmiş vergi üzrə sabit məbləğin ödənilməsi haqqında qəbzi əldə etsələr də, bunu vergi orqanına getmədən internet vasitəsilə elektron qaydada müraciət etməklə də almaq mümkündür. Ola bilər ki, həmin ödəyicilər sabit vergi ödəyicilərdir, lakin bu günə kimi vergi orqanında qeydiyyatdan durmamışlar. Ona görə də həmin ödəyicilərə məsləhətimiz budur ki, ilkin olaraq ərazi vergi orqanı, qeydiyyatda olduqları ərazi vergi orqanına müraciət edib ilk olaraq vergi alsınlar, ondan sonra artıq xidmət mərkəzlərinə müraciət edə bilərlər. Sadələşdirilmiş vergi üzrə sabit məbləğin ödənilməsi haqqında qəbz almaq üçün edilən müraciətə verginin ödənilməsini təsdiq edən ödəniş sənədi əlavə edilməlidir. Bundan sonra 2 iş günündən gec olmayaraq sizə qəbz veriləcək. Qeyd edək ki, sabit verginin əhatə dairəsinə düşən bir neçə fəaliyyət növü ilə eyni vaxtda məşğul olan vətəndaşlar hər bir fəaliyyət növü üçün ayrı-ayrılıqda sabit verginin ödənilməsi haqqında qəbz almalıdır. Vergi ödəyiciləri sadələşmiş vergi üzrə sabit vergi məbləği ödənilməsi haqqında qəbz əldə etmək üçün onların müraciətinə əsas olaraq bu qəbzi 1 aylıq, rüblük və yaxud 6 aylıq və illik təqdim edə bilərik. Bu, onların ödədiyi məbləğə uyğun olmalıdır. Eyni zamanda bildirmək istəyirəm ki, sabit vergin ödəyiciləri öz öhdəliklərini, vergi öhdəliklərini həmin sadələşmiş vergi qəbzi almaqla həyata keçirəcəklər. Yəni, bu vergi ödəyiciləri vergi orqanına heç bir bəyanama verilməsi nəzərdə tutulmamışdır. Sabit vergi ödəyiciləri ilə yanaşı qanunla müəyyən edilmiş vergiləri, hesablanmış faizləri, tətbiq edilmiş maliyyə sanksiyalarını dövlət büdcəsinə ödəmək, gəlir və xərclərin, vergi tutma obyektlərinin uçotunu aparmaq və digər məsələlərlə bağlı xidmət mərkəzlərinə müraciət olunur. Qeyd edək ki, xidmət mərkəzlərində özünə xidmət kompüterləri də quraşdırılıb ki, vergi ödəyiciləri bu kompüterlərdən istifadə edərək bütün elektron xidmətlərdən yararlana bilər. Mən xidmət mərkəzinə qeydiyyatda olmağım barədə arayış almaq üçün müraciət etmişdim. Əməkdaşların köməkliyi ilə əczən doğdu və bir gün artıq arayışı əldə etdim. Mən itirdiyim vergi kodu ilə bağlı müraciət etdim. Çox sağ olsunlar, bizi belə yüksək səviyyədə qarşıladılar və onu artıq mənə təqdim etdilər. Bunun üçün vergi əməkdaşlarına təşəkkürümü bildirirəm. Qeyd edək ki, mənfəət, gəlir və əmlak vergisinin ödəyiciləri bu vergi növləri üzrə vergi bəyannamələrini martın 31-nədək vergi orqanına təqdim etməlidir. Siz bəyannamələrinizi son günü növbədə gözləmədən, əlavə vaxt sərf edib vergi orqanına gəlmədən, evdən, iş yerindən, bir sözlə internetə çıxışınız olan istənilən yerdən sizə uyğun vaxtda cəmi bir neçə dəqiqə vaxt sərf etməklə göndərə bilərsiniz. Vergilər Nazirliyi tərəfindən taxis.gov.az rəsmi internet saytında verginin hesablanması və ödənilməsi, bəyannamənin tərtib edilərək vergi orqanına təqdim edilməsi üçün bütün lazımlı məlumatlar yer alır. Bundan əlavə, bəyannamələrin onlayn qaydada tərtib edilərək vergi orqanına göndərilməsinə dair video təlimatlar da köməyinizə gələcək. Səbuhi Turan, Teymur Hüseynov, İqtisadi Zona. İqtisadi zonada siz, hörmətli tamaşaçılar. Azərbaycanda ixracın və investisiyaların təşviqi fondu bir sıra rayonlarda sahibkarlarla görüşərək Azərbaycan mənşəli qeyri-neft məhsullarının ixracatçılarına ixrac təşviqinin ödənilməsi mexanizmi, geri ödənilmə proseduru, müraciət qaydaları və tələb olunan sənədlər barədə kifayət qədər ətraflı məlumatlar verib və bununla bağlı bizə danışmaq üçün bugün studiyamıza Aspromo-nun sədri Rüfət Məmmədovu dəvət etmişik. Rüfət Məmmədov, xoş gəlmisiniz. Təşəkkür edirəm, çox sağ olun. Bizdə ilk öncə maraqlıdır ki, Azərbaycanda istehsal olunan hansı məhsulların ixrac imkanları daha yüksək qiymətləndirilir? Ümumiyyətlə, Azərbaycanda bir çox, Azərbaycan iqtisadiyyatından
bir çox sahələrində istehsal olunan məhsullar böyük rəqabət potensialına və ixrac potensialına malikdirlər. Əlbəttə, ilk növbədə biz ənənəvi, bizim üçün ənənəvi olan kənd təsərrüfatı və emalı məhsullarını biz qeyd eləyə bilərik. Çünki qeyri-neft ixracında bu məhsulların payı kifayət qədər böyükdür. Azərbaycan bu məhsullar üzrə xarici ölkələrdə kifayət qədər yaxşı tanınır. Bizim məhsullarımız istehlak olunur və bir çox məhsullarda artıq Azərbaycan, məhz Azərbaycan brendi kimi tanınırlar. Bəs sahibkarlara ixrac təşviqinin ödənilməsi mexanizmi barədə bugün nə demək mümkündür? Hansısa məhsullarda geri ödəmə baş verib, yəni misal çəkə bilərikmi buna? Bəli, artıq bu mexanizm tam işlək vəziyyətindədir. Yəni o tətbiq olunur və bizim ixracatçılarımız bu mexanizmdən bəhrələnirlər. Artıq 700 min manatdan çox məbləğdə olan ixrac təşviqi bizim ixracatçılarımızın, yəni şirkətlərin bank hesablarına köçürülübdür. Bunun nəticəsində təxminən 8 milyon dollar civarında ixrac təşkil olunub. Və coğrafiya, yəni ixrac coğrafiyası burada kifayət qədər genişdir. Amerika Birləşmiş Ştatları, Çin, Rusiya, Belarus, Ukrayna, Qazaxıstan, bəzi Avropa ölkələri, ölkələrinə təşkil olunmuş ixrac nəticəsində bax bu geri ödəmə, yəni ixrac təşviqi ödənilibdir. Eyni zamanda hansı məhsullar üçün ixrac mexanizmi təşkil olunur? Bəli, biz elə bu barədə sual vermək istəyirik ki, hansı məhsullara şamil olunur və burada əsas hədəf hansı istehsal sahələri götürülür? Burada əsasən kənd təsərrüfatı və kənd təsərrüfatı emal məhsulları əhatə olunur, şamil olunur. Bu məhsullara şamil olunur bu mexanizm. Və tekstil məmulatların, yəni tekstil məhsullarının istehsalçılarına da. Ümumilikdə mexanizm 15 mal qrupu üzrə 500 addan çox olan məhsullara şamil olunur. Məsələn, kənd təsərrüfatı məhsullarından götürsək, nar və xurma bizim üçün kifayət qədər önəmli potensialı və böyük potensiala malik olan sahələrdir. Meyvə şirələri, konservləşdirilmiş məhsullar, şarablar, brendlər və bəzi digər spirtli içkiləri. Yeri gəlmişkən onu qeyd edə bilərəm ki, bu mexanizmdən ən çox ən çox faydalanan və ən aktiv bu mexanizmin faydalanmasında ən aktiv olan bizim məhz şarab istehsalçılarımızdır. Bəli. Aydındır. Rəfət müəllim, bəs bugündən konkret söhbət eləsək, Azərbaycan hansı məhsullarla xaricdə təmsil olunur və ümumilikdə Made in Azərbaycan brendinin təşviqi ilə bağlı, yəni bu layihə özünü doğrultdu mu? Bununla bağlı nə demək mümkündür? Made in Azərbaycan mexanizmi ilə bağlı bilirsiniz ki, bu mexanizmlər çərçivəsində biz artıq 7 ixrac missiyasını təşkil eləmişik. Keçən ilin elə noyabr ayında bizim ilk 2 ixrac missiyamız Çin Xalq Respublikasına təşkil olunub, ondan sonra Birləşmiş Ərəb Əmirliklərinə, eyni zamanda bu il ərzində Almaniya, Əfqanistan, Pakistan və Qətər dövlətinə ixrac missiyaları təşkil olunub. Mən sizə konkret misallar gətirə bilərəm, elə ən bizim axırıncı missiyadan olan nəticələr. Bu missiyanın nəticəsi oldu ki, bu missiyada iştirak etmiş Azərbaycanda istehsal edən, Azərbaycanda küçə və bağ mebeli istehsal edən şirkət Qətərdə bu ölkəyə həmin məhsulların ixracı ilə və distributorluğu ilə bağlı müqavilə imzalayıb. Məsələn, Dubai. Biz keçən il Dubaya ixrac missiyasını təşkil elədik. Artıq 200 tondan çox alma Dubayın ən böyük mağaza şəbəkələrinin birində satılır. Eyni zamanda Çinə, məsələn, Çinə biz şarab istehsalçılarının ixrac missiyasını təşkil eləmişdik. Artıq 500 mindən çox şarab şüşəsinin
həmin ölkə ixracı ilə bağlı müqavilə imzalanıb və ilk 12 min şüşə ixrac olunub. Bu ilin yanvar ayının sonunda. Aydın məsələdir ki, dünya bazarına çıxmaq üçün rəqabətə davamlı məhsullar belə deyək də, istehsal olunmalıdır. Bəli. Bunun üçün sahibkarlar qarşısında duran əsas vəzifə nədən ibarət olmalıdır? Əsas vəzifə ondan ibarət olmalıdır ki, istehsal etdiyi məhsul, keyfiyyət, qablaşdırma, etiketlənmə və əlbəttə ki, qiymət baxımından rəqabətə dözümlü olmalıdır. Düzdür, rəqabətə davamlılıq hər ölkədən ölkəyə fərqlidir, fərqlənir. Biz Azərbaycanın müxtəlif bölgələrində həm ixrac mexanizmləri, amma eyni zamanda ixracla bağlı müxtəlif məsələləri ilə məsələləri üzrə treyninglər və seminarlar və məlumatlandırma bəli işləri görürük, tədbirləri təşkil edirik. Əlbəttə bütün bunlar yəni Azərbaycan istehsalçılarının beynəlxalq standartlar barədə məlumatlılıq səviyyəsinin artırılmasına dəstək verir. Yetər ki, istək olsun sadəcə bu işdə. Biz sizə təşəkkür edirik. Minnətdarıq vaxt ayırıb studiyamıza gəldiyiniz üçün və sağollaşırıq. Hörmətli tamaşaçılar, siz Azad Azərbaycanla Vergilər Nazirliyinin birgə layihəsi olan İqtisadi Zona verilişini izləyirdiniz. Yeri gəlmişkən, vergi məcəlləsində edilən son dəyişikliklərlə bağlı istənilən məlumatı istənilən vaxt Nazirliyin 195 çağrı mərkəzi, xidmət mərkəzləri, eləcə də rəsmi və sosial şəbəkələrdəki səhifələri vasitəsilə əldə edə bilərsiniz. Qarşıda Citi Bankın təqdimatında valyuta məzənnəsi haqqında məlumatımız və bir elanımız da olacaq. Yenidən görüşmək ümidilə və xoş iqtisadi xəbərlər çatdırmaq ümidilə sizinlə sağollaşırıq. Bir daha bayramınız mübarək olsun. Vergi ödəyicilərinin nəzərinə 27 mart 2017-ci il tarixi aşağıdakı vergi bəyannamələrinin təqdim edilməsinin son günüdür. Əlavə dəyər vergisinin bəyannaməsi, pul vəsaitlərinin nağd çıxarılmasına görə sadələşdirilmiş verginin bəyannaməsi, uduşlardan əldə edilən gəlirdən ödəmə mənbəyində tutulan verginin bəyannaməsi, daşınmaz əmlakın təqdim edilməsi üzrə sadələşdirilmiş verginin bəyannaməsi, aksiz bəyannaməsi, yol vergisi bəyannaməsi, mədən vergisi bəyannaməsi. 31 mart 2017-ci il tarixi aşağıdakı vergi bəyannamələrinin təqdim edilməsinin son günüdür. Mənfəət vergisinin bəyannaməsi, gəlir vergisinin bəyannaməsi, əmlak vergisinin bəyannaməsi. Valyuta məzənnəsini CDB Bank təqdim edir. Valyuta məzənnəsini CDB Bank təqdim etdi. Etimada, sədaqətlə.